çalışmalarla riyazi təhliləsindən 46-cı çalışmamız verilmiş bu tənliyin həlli tələb olunur bizdən. Gəlin belə bir əvəz etmə ilə başlayaq işimizə. $\sqrt{x-1} = t$ əvəzləməsi verək və indidən nəzərə alaq ki, $\sqrt{}$ kök olduğu üçün $t$-yə görək bərabər olması üçün 0-dan böyüyə bərabər olsun. Hər tərəf kvadrat təbii sayı və -1-i soldan sağa işarəsini dəyişməklə keçərik. Yerinə qoysaq ifadəmizi bizə verəcək deməli kök atdım. t2 + 1 + 3 verir t2 + 4. -4. Bunu da əvəzinə t yaza bilərik bir dəfəlik. t2 + 1 + 8, yəni t2 + 9 - 6 bunu da yerinə t yaza bilərik. bərabərdir 1-ə. Aşağıydın görünür ki bu t - 2-nin kvadratıdır. Birincinin kvadratı, birinci ilə ikinci əsənin kimiisi və ikinciyin kvadratı. Həmin məntiqlə yanaşsaq, məsələn bu t - 3-ün kvadratını tədarb edirəm. Kökdən azad edək, çünki gördüyünüz qədər icazə gedir. Modulda nəzərə alaq ki, çütərcin kökün altından ifadəni çıxaranda həmişə modulla çıxarmaq lazımdır. Burada modulda t - 3 Gerald bilir. Bundan sonra çalışmanın həllini iki üsulla getmək olar. Bir klassik üsul, bir də modulun həndəsi mənasından getmək olar. Gəl ikisindən də gedək. Birinci üsul, klassik üsulla gedək. Tədqiq üzərində verilmiş ifadələrin ayrı-ayrı köklərini qayd edirlər. Temuskinin sıfıra çevirən qiymətidir. Bunu sıfıra çevirən qiymət, qiymət 3'dür. İntervallara ayırırıq. 3-dən böyük hər hansı bir qiymət götürürəm. 4. Dörd. 4-ü gətirib yerinə qoysam müsbətdir. Burda yerinə qoysam yenə də müsbətdir. Deməli hər iki ifadəni biz müsbət işarəsindən açacağıq. 2 ilə 3-ün arasından bir ədəd götürəyik 2.5-də. Bu müsbətdir. Ancaq burda yerinə qoyanda mənfidir. 2-dən aşağıı 1 qoyaq. 1 qoysam hər ikisi mənfidir. Mən bunu da mənfi ilə, bunu da mənfi ilə açacağam. A bəndidir. Başlayaq soldan sağa doğru getməyə. Bu unutmaq bizim tənşərimizi ifadədən oxudu. Hər ikisinin işarəsini əksinə dəyişməklə çıxarırıq. Onda 2 - t. Bəcə aralığı mən intervalı yazım. Ondan sonra deyək ki, t < 2. 2-dən aşağıdan götürürük. Onda biz burada nəzər alsaq, deyirik ki, 2 - t 3 - t. Gördüyünüz kimi hər ikisinin işarəsini əksinə dəyişməklə götürürəm. Bərabər bir. Onda burada alınır -2t -2 t = -4-də t > 0 istə. T = 2. Ancaq nəzərə almaq lazımdır ki, t = 2 bizim şərtimizi ödəmir. Bizdə köklər 2-dən kiçik olmalıdır. Ona görə bu kənar kökdür, bizi qanuə eləmir. Keçək ikinci intervala. 2 ilə 3 parçasından götürəcəktim. Deməli 2 <= t-dan, <= 3-dən. Onda birinci müsbətlə, yəni olduğu kimi çıxır t - 2 + ilə, ikinci aksına çıxır 3 - t = 1. Burda alınır 1 = 1-ə. Deməli belə bir şərt dəyişənin qiymətindən asılı olmayaraq bu bərabərlik həmişə doğrudur. Onda burada t daxildir R alınır. Daha doğrusu onun həllər çoxluğu ev düzəldir. Onda bəli, yəni t yerinə istənilən qiymət qoymaq olar. Amma bir daha təkrarlayək ki, bu intervalda, yəni bax bu interval bizdə həmişə doğru cavab verəcək. Bu bizə qənaət eləyir. C variantı deyək. C variantı 3-dən böyük olduğu hal nəzərə alıq, deyək ki, t > 3-dən. Onda bizdə hər ikisi müsbət çıxmalıdır. t - 2, t - 3 bərabərdir 1-ə. 2t = 6-ya. =3- Gördüyümüz qədərən bu da bizi qanuna eləməməliydi çünki 3 bu intervala daxil deyil. Bizdə 3-dən böyükdür, burada isə 2-nün özüdür. Deməli bu da kənar kökdür. Bu da bizi qanuna eləmədi. Onda bizim həllər çoxluğumuz təkcə 2, 3 parçasıdır. İndi də vəzifəmə də gətirək yerinə yazaq. Bunda yazırıq 2 <= √x - 1 <= 3 Hər iki tərəf müsbət olduğuna görə biz çəkinmədən kök törəməyə bilərik. 4 <= x - 1 <= 9. Hər tərəfə 1 əlavə etsək 5 <= x <= 10. Yekun cavabımız 5 10 parçasıdır. Verilmiş bu parçadan istənilən qiyməti verilmiş tənlikdə yerin qoysaq cavab doğru çıxacaq. Sonsuz sayda həlli var. Məsələn, ikinci metodla da inəşağıq, həndəsə mənasıyla Yenə ədədlə oxun şükürəm. Yenə bunun köklərini bura qeyd edirəm. Sura baxdığım gördüyüm qədərincə bu iki ifadənin cəmi vahidə bərabər olmalıdır. Mə fikirləşirəm ki, mən də həmin o kökü t ədədini bu t oxu üzərində elə bir yerdə götürməliyəm ki, a 2-dən həmin t-yə qədər olan məsafə 3-dən t-yə qədər olan məsafə Bu hisəbən cəm vahidə bərabər olsun. Məsələn, de görək T nömunələrdə bir yerdə götürdüm. T-dən 3-ə qədər məsafə, T-dən 2-yə qədər məsafə. Aydın məsələdir ki, bu ikisinin cəm vahiddən çoxdur, çünki 2 ilə 3-ün arası ilə vahiddir. Ondasına hələ bir burdan bura qədər məsafəni gəlsəm, sözsüz ki, vahiddən çoxdur düzdür? 2, bax bu məsafə qədər. Deməli mən elə bir yer seçməliyəm ki, T üçün toplayanda vahidə bərabər olsun. Nə oldu bu kisələrin arasını seçirəm. Deyək ki, T bizdə burdaymış. Görək, doğrudan da elədi mə. 2-dən T-yə qədər məsafə, T-dən 3-ə qədər məsafə, bilirsiniz, modulun həndəs mənası məsafədir. Bu iki məsafəni toplasam vahidə bərabər olmalıdır. Doğrudandır bu iki məsafənin cəmi vahidə bərabərdir. Onda belə çıxır ki, bizim T dediyimiz ifadə 2-3 parçasında yerləşir. Bunda 2 ki, kiçik və bərabərdir T-yə kiçik v = 3. Biz də onda t-nin yerinə əvəz etməyə bilərik. 2 <v> = kök(x - 1). <v> = 3-dən. Və hər tərəf kvadratı ifadə edə bilərik, çünki artıq qeyd elədik ki, hər tərəf mənfi olmayan ifadədir. Bunda 4 <v> = x - 1-dən, <v> = 9-dan, 5 <v> = x-dən, <v> = 10-la çalışmaq həll oldu.